Xocalının Fərux kəndi ətrafında daha bir neçə Azərbaycanlının meyitlərinin qalıqları tapılıb. Aşkarlanan qalıqlar 1-ci Qarabağ müharibəsində düşmənin vəhşiliyini bir daha sübut edir. Fərux Yüksəliyi və Eyni adlı kənd uğrunda gedən döyüşlərdə birbaşa iştirak etmiş döyüşçülərimiz isə o zamanki prosesləri belə xatırlayır. Birinci bu partiya tapılıb, sonra bu tapıldı. Sonra da 11 dənə kəlləsinin yarısıdır, 6 sənə sümüydü, bir də bunlar tapılıbdır. Qarabağda Fərux dağı daşbaşı hündürlüyü ən strateji yüksəkliklərdən olub. Elə bu səbəbdən də ermənilər sözgedən yüksəkliyi ələ keçirməkdə maraqlı olub. Keçmiş döyüşçü Elman Bayramovun sözlərinə görə hücum müxtəlif istiqamətlərdə aparılıb. Çox sayda şəhidimiz və itkin düşən əskərlərimiz olub. Bir çox əməliyyatlar keçirilib. Birinci əməliyyat bayaq qeyd etdiyim kimi 31 yanvar 1992-ci ildir. 92-ci ilin oktyabr ayında da ora əməliyyat olubdur. Daşbaşı yüksəyini ələ keçirmişik, lakin 4 gündən sonra orada aşağı mövqələrə çəkilməli olmuş. Bizim ərazi özür müdafiə batalyonu başqa mövqələrə çəkildi, orada daxili qoşunların əskərləri döyüşə girdi. Orada itkilər həmən dövrdə mənim məlumatıma görə çox oldu və ola bilsin ki, o itkin düşən əskərlərimizin də qalıqları orada mövcud ola bilsin. Elman Bayramov onu da deyir ki, ordumuz erməniyə qətiyyətlə cavab versə də döyüş şəraiti çox çətin olub. Onlar Xanabad istiqamətindən, Pirlər istiqamətindən səngərlər elə qurulmuşdu ki, istiqamət bizə doğruydu. Üç mərhələli döyüşlər olurdu. Alırdıq, dayana bilmirdi. Oradan enirdi aşağı bir də. Dağ yüksəkliyində səngər qazıb, istehkam qazıb, orada dayanmaq çox çətin idi. Daşbaşı yüksəkliyə, hər bir qayalıq, daşlıqdan ibarət olan bir yüksəklikdə mövqə tutmaq üçün müəyyən zaman lazım idi. Ora texnika çıxarılmalı idi. Orada deyək ki, səngərlər qazılmalı idi. Əllə qazmaq demək olar ki, mümkünsüz idi. Ağdam rayon sakini Fariz Əliyev də Fərux dağı uğrunda gedən döyüşlərdə iştirak edib. Topçu vəzifəsini icra edərkən ağır yaralanan Fariz həmin günləri belə xatırlayır. Və 92-ci ilin iyun-iyul aylarında da olan böyük axırıncı hücumlarımızdan birində də bir çox şəhidlərimiz orada oldu və onlara çox əfsuslar ki, nəşlərini götürə bilmədik. Elə bir vəziyyət yarandı ki, dediyim kimi, çox hündür yüksəklik olduğundan yuxarıdan aşağı iri çaplı pulemyotlarla, BMP-lərlə və s. silahlarla, minamyotlarla bizi çox pis atəşə tutdular, bizi qarşıladılar. Yəqin ki, məlumatları da var idi. Və ona görə də geriyə qayıdıb o dağın döşündən o bizim şəhid olmuş düşmüş yoldaşları götürmək və onlarla bərabər oradan çıxmaq praktik olaraq qeyri-mümkün idi. Bax, fikir verirsinizsə, bunların hamısı bax, başlarından yaralanmış vəziyyətdə qəlpə yarası da böyük və bunların hamısı təxminən eyni yaş qrupuna aid insanlardır. Bunlar onu deməyə əsas verir ki, bunlar hamısı döyüşçülərdirlər. Orada qalmış bizim nəşin vaxtında götürə bilmədiyimiz şəhidlərimizin nəşləridir ki, orada qalıbdır. Döyüşlərin iştirakçılarını dinləyəndə bir daha əmin olursan ki, tapılan kütləvi məzarlıqlar ermənilərin törətmiş olduğu hərbi cinayətlərin bariz nümunəsidir. Birinci Qarabağ müharibəsi zamanı qətlə yetirilmiş Azərbaycanlıların yeni qalıqları Fərux kəndində 3 fərqli yerdə aşkarlanıb. Tapılan kütləvi məzarlıq izləri həm də Ermənistanın Fərux yüksəkliyi mövzusunda nə üçün bu qədər hay-küy qaldırmasının əsl mahiyyətini ortaya çıxarır. Ermənistan müharibə cinayətlərinin üstünün açılmasından təşviş keçirir.